Azərbaycanın gənclərdən ibarət basketbol yığmasının üzvü İspaniyada baxışdadır. Azərbaycan Basketbol Federasiyasının mətbuat xidmətindən Sport Info Azam verilən məlumata görə, qurumun dəstəyi ilə gənclərdən ibarət yığma komandanın üzvü Hüseyin Qaflanov Valensiya basketdə yoxlanışdadır. İspaniyalı seleksionerlərin diqqətini cəlb edən 14 yaşlı 2 metr boya malik olan yeniyetmə Hüseyin hazırda klubun təlim məktublanışında iştirak edir.